Mənim 3 dənə uşağım var, 2 dənə qızım, 1 dənə oğlum, 8 dənə nəvəm var. Dəli Məmməd, biz gəlib gidiyoruz, qulaq kimi. Moskova gedəndə sonra işləmədim, dedim, 30 il demək işləmədim. Kaminski biznesi, alış var iş də. Produktu, qulağını, produkt. Mənim babam 1875-ci ildə anadan olub burada. Əhmətə gedib 1660-cı ildə. Nənə babanı o biz tərəfdədir. Bizdə 3 dənə qəbristanlıqdır. Hətta deyilər ki, ancaq bu 15-18 min əhali yaşayır. Bu bizim yuxarıdan tutanda, bu bizim 133 idi. İndi qalıb 69 ev. Yahudi ya cemaat yaşadık o sayı onunla kimi. Şimdi cemaat giden de gidip gide gide. Azerbaycanlılar geldi, millet gelip tüküldü. Ancak her gelede gelen ise var. Köprüden bu yukarı Yahudi milleti. Kılavunu bizde hemşe mühabbetçil olup. Qonşuyla bizdə söhbət yoxdur, dalaşmağına, söhbət eləməğına. Qonşu bu milləti deyə bilməsən, deyə biləsən, bu da qonşudur. Çaydan onunla qonşudur. Biz Allah'a şükür yerlərimiz çoxdur. Baş gizlətməğə var. Dənizimiz var, dağımız var, bağımız var. Suyumuz, hər şey var. Burada Allah'ın bərəkəti nə lazımsa var burada. Gəlib gedən dünyanın hər yerindən gəlib gedirlər. O yer yoxdur ki, bu günah, bu Qubanı, bu qəsəbəni tanımayan insan yoxdur.